Sine gerip dünyanın payızına, kışına, hem şeker bulundu, gül çiçek yağışına, şehitler fiyabanı, Mehmet Emin Amalı, Ahmet Cıvıt şiirini, vətəni sevənlərin əbədi an yerini, şehitler fiyabanı. Məzarlar doğma yaxın, məzarlar yan yanadır, övradlarına ağır, deyən müdrik anadır. Göz dikənə etirazım verməli, heç zaman bozulmayan alın yazımı verməli, şəhidlər diyabanı. Titrək əlləri ilə alıb şəkilini, ah çəkib ağlama şəhid anası, dizlərin üstünə emmelini, sellər tək sağlama şəhid anası. Baxırsan gəldiyin cığıra izəm, quzu otardığı çəmənə düzəm, yaralı könüllərdə hey üzə üzəm, dünyanı dağlama şəhid anası. Ruhlu ıldırım şimşəklərdədir, Qarabağda əsən küləklərdədir, həsrətli ümütlü ürəklərdədir. Çox matəm saxlama şəhid anası, nə deyim, nə yazım, qələmim donur, İlhamın dünyası dağlanır, yanır, sənin dözümünlə yığalar sınır. Qara şal dağlama şəhid anası, Allah şəhidlərdə rəhmət. O gecə inan ki, dəhşətdir dəhşət. Yağış tək mərmilər yağırdı göydə. O gecə əl yalın silahsız millət. Göz aça bilmirdilər mərmərdən. İnsanlar evində güllələnirdi. Elə bir gəlmişdi dünyanın sonu. Hər yerdən bir fəryat səsi gəlirdi. Şəhər geyinmişdi qırmızı donu. O gecə xalqımın mərd oğulları düşmən qarşısında diş çəkmədilər. Silahsız məhv edib neçə tankları, şəhidlik zirvəsini üstün bildilər. Azadlıq uğrunda şəhid oldular, vətən anamızdır deyərək. Şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm ya sevinim ya ağlayım, adını tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtinə deyilib yanma, alışma, adını tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda Şirincandan deyin nə var? Şirincandan keçdi vətən üçün onlar, əlbət yaşayacaq belə oğullar, adını tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. İçimdə bir məzər xəstəliyi var, od vurub qəlbimə 20 yan var, o qanı gülləri xatırlayanda, yaş gəlir gözlərimdən bəxtiya, Sovet rejiminin sifarişi ilə, Qəttar qovçunun göstərişi ilə yerli əhaliyə divan tutuldu, avtomat, pulemat atəşi ilə. Atəşə tuş gələn qoçaqlar var idi, qadınlar qaçırdılar, uşaqlar da var idi. Zihirli takların çoxları altda, çarxları altda, kəsilmiş əyaqlar, əllər də var idi. Şəhidlər ölməz, vətən bölünməz. Bağını ot da yazdılar, öz qanları ya tarix yazdılar, oca zirvələr açdı şəhidlər. Ey şəhid anası başını dik tut, cənnət yanına köklü şəhidlər, 30 illik yaranın dərmanı olan əbədi yaşa ölməz şəhidlər.